Aygün xanımın gətdiyi qutudur. Bu Aygün. Onlar açmaq. Onu Dilavər üçün gətirmişəm. O Dilavər üçün, bunu da birazdan açaram. Dilavərə də hədiyyə var. Onun hədiyyəsidir. Gözəl keyfiyyətli musiqilər dinləsin Dilavər canım. Bəncə büyük qutuları açmağa çatdıram. Ay, sən sevdiyin. Qoy özü açsın. Süper, süper. Çox təşəkkür. Bu ən sevdiyidir. Təşəkkürünü bildirgən Bakı'yla. Bugün kimi Ay Allah. Can, həqiqətən sevdiyidir ha. Çox, çox təşəkkür. Çox sevir. Soruşdum, maraqlandım. Ay Allah, 21 ildə ilk dəfə Aygün xanımdan hədiyə görürük. Can, çox sevincliyəm ya. Özünə hədiyə. Özünə elə belə hədiyə yox. Yox, birinci danışmaq hara, sənin gəlişin bayramdır, sənin gedişin bayramdır. Gördüyü də əziz dəmançacılar.